Marnel rayonunun Bəylər kəndində 19 yaşlı qadın doğuş vaxtı dünyasını dəyişib. Mərhumənin anası, qaynanası və həyat yoldaşı hadisənin doğuma həyata keçirən həkimlərin məsuliyyətsizliyindən baş verdiyini və Marnel doğum evindən şikayətçi olduqlarını bildiriblər. Mən 70-şəm, orası savağa yoxundur, saat 4-dür. Qabağına yürümüşəm ki, həkimin deyirəm, Tamara deyirəm, nə tərdir, tərənə deyir, tərənədən qorxmuyun. Amma o məni yalla deyirdi. Biz biraz durdum, ondan sonra elə bil içəri girdim. İçəri girəndə Batı idi, Tamarı idi, bəzi 3-4 nəfər gənə var idi. Onlar məni tutub tufara salıb boğurdular. Orada gəlib mamam geri yanından kömək elədi. Dedi, polis çağırıram deyəndə buraxdılar. Amma hamısı məni boğurdular. Onlar hamısı boğurdu məni. Tam qapıyı açdım, tərəniyi vermədilər. Bütün doğram-doğram eləyiblər. İçinə pambıq soxublar, hər şey eləyiblər. Onlar məni bircə dənə odur ki, boğurdular, mən də onlardan şikayətim. Onlar cəzalanmalıdırlar. Hamısı cəzalanmalıdır. Qapıcı bilə məni yallatdı. Qorxma, qorxma deyir. Amma o sən demə hər şeyi də bilirmiş. Hər şeyi. Bir saat, yarım saat tez aparsıydıq orada, Tiflisdə həkimlər deyirdi. Buna heç nə olmuşuydu. Skora vaxtında gəlmişdi, amma burada 3 saatla bizə vermədilər. Verməyicik burada. Qapıyı bağladılar, bizi eşdə qoydular. Biz də nə boyda qapıyı tıqqıllatdım, açan olmadı. Tərənəm bütün doğrayıb pambıq sağıflar içinə. Ondan sonra skoraya qoydular, dedi, daha həkim də dedi ki, mənlik döylü. Mənlik döylü, mənim qırağa tələdi ki, skoranın içindən mənlik döylünə haliniz var, görün. Aparın, o elə bildi, ölübdü. Amma apardıq orada, Tiflisin həkimləri bütün onu hamısını yerinə gətdi. Amma orada Tiflisdə həkimlər dedi nə eləyiblər, orada eləyiblər roddomda. Bütün nə eləyiblər, bütün hamısını orada xarab eləyiblər onu. Salamat uşaq verdim roddoma, öldürdülər, əlimə verdilər. Uşağımı doğuzdurub gedib yatıblar. Uşağı qan aparıb, gəlib nə qan var, nə iynə var. Bu nə dəri xəstəxanadır. Mənim uşağımı ölü vəziyyətdə əlimə verdilər. Katastrof gəlib, rovna saat yarım, 2 saat gözləyir. Katastrofa vermirlər. Deyir, məndən icazəsiz bütün orqanlarını kəsib döküblər. Eşdə durub, mən gözləyirəm. Mənim uşağımın halı pisləşibsə də, mən eşdə dururam, gəlsə eşdə durur. Deyirəm, uşağın bizdikdə aparcıq getdi bilizə. Mənim bütün uşağımın iç salatını doğradılar, tökdülər, yerinə də pambığı doldurdular, infeksiya elədilər, əlimə verdilər. Deyirəm, şikayət eləyəcəm. Deyir, hara istəyirsən, getdi elə. Deməli, bunlar polisdən də qorxmur, qanundan da qorxmur. İndi səs eləyirəm. Ay, məni kimi anaların başına gələn analar. Dalı da bunun gələcək. Xahiş eləyirəm, gəlin hamımız yığılaq, bağlansın ora. Orada nə doktor yoxdur, nə heç nə, nə abstanovkası, nə qanı, nə də iynəsi. Eləncə pul tələb eləyirlər. Qapçıya deyirəm, ala bunu ver, deyir mənə, pulu ver. Birindən bir söz soruşuram, deyir, pulu ver. Getdim əllərindən vurdum. Dedim, əclafla, polis gəlir. Onda mənim çiyinmə vurdu, gəl gedək bax. Getdim, yoxdur bala, buradan oraya uzadıblar, kəsib doğrayıb töküblər hər yerini. Göm göy yandırıblar, balamı öldürüb bir faizlə maa verir, onu da vermirdilər. Sizdən çox xahiş eləyirəm, o roddomu bağlasınlar, o həkimlərə cəza versinlər. Elə cəza versinlər ki, ömür boyu onları heç dünya üzrə həsrət qalsınlar. Mənim ki, 19 yaşında gəlinimi torpağa verdilər. 19 yaşında gəlinimi torpağa verdilər. Bir balalı balası qaldı. Bir balası. Nə idi bunun günahı? Başarmıyorsunuz. Xəbər alıram, deyirəm. Deyirəm, iynəm varma. Qan axmadan oldu. Deyir, qan axması var. Dedim, iynəm varma. Deyir, yoxdur. Qan yoxdur. Deyirəm, qanım varma. Deyir, yoxdur. Dedim, bura nə verən xanasıdır daha? Bu nə verən xanasıdır? Nə verən xanasıdır? Qan yox, iynə yox. Bə nə tər doktor xanadır bura? Uşağı da o boyda sıxdalayıblar ki, uşağın hər yerində cızıq var. Uşağı da Tiflisə apardıq. Onun da qanı çatışmayırdı. Orada da qan verildi o uşağa. Bunlar nə tər baxıblar o uşağa? Nə tər doğuzdurublar? Nə tər eləyiblər mənim balamı, gül kimi balamı?